Bir neçə il bundan əvvəl alimlər düşünürdülər ki, insan beyni uşaqlıqdan sonra dəyişilmir və statik olaraq qalır. Amma son 10 ilin araşdırmaları onu göstərdi ki, bu fikir yanlışdır. İnsan beyni hər zaman dəyişir və dəyişə bilər. O, uyğunlaşan bir orqandır, plastik kimi. Ona görə nevroalimlər buna neuroplasticity adını qoydular. Neuroplasticity necə işləyir? Beyninizi naqillərlə, bir növ yollarla birləşmiş bir dinamik sistem kimi təsəvvür edin. Burada müxtəlif yollar var və siz hər hansı bir işi görəndə və ya neysə hiss edəndə və ya neysə təsəvvür edəndə bu naqillərdən müəyyən hissələri işıqlanır. Bu naqillərdən bəziləri tez-tez istifadə olunanda daha da güclənir. Bu bizim illər boyu etdiyimiz vərdişlər, düşüncələrimiz və gördüyümüz işlərdir. Və beyində bu yol naqilləri keçmək daha da asanlaşır. Düşünək ki, biz yeni nəsə vərdiş əldə etmək istəyirik və ya yeni bir iş ilə məşğul olmaq istəyirik, onda bizim beynimizdə yeni bir naqil və yeni bir yol qazılır. Və əgər biz bu yoldan dəfələrlə istifadə etsək və dəfələrlə fəth etsək, beyin artıq bu yolu öyrənir və bu hadisə bizə ikinci təbii hadisə kimi gəlir. Və beləliklə köhnə yollar daha da zəifləyir. Beynimizdə yeni əlaqələr formalaşdırmaq və köhnələri zəiflətmək prosesi neuroplasticity hərəkətdə prosesi adlanır. Yaxşı xəbər odur ki, hər bir insan öz beynində dəyişiklik etməyə qadirdir. Əgər siz nə vaxtsa yeni bir iş öyrənmisinizsə və ya yeni bir bacarıq əldə etmisinizsə və ya fərqli fikirlər düşünmüsünüzsə, bu artıq o deməkdir ki, siz neuroplasticity təcrübəsindən keçmisiniz və beyninizdə yeni naqil və yeni yol qazmısınız. Və bu işləri, bu vərdişləri siz dəfələrlə təkrar etsəniz, istədiyiniz məqsədə nail olacaqsınız. Digər bir üsulla bunu izah etsək, düşünün ki, beyninizdə bir siqnal səyahət edir və bu siqnal iki yol ayrımına çatanda iki yoldan birini seçməlidir. Bir yol ağrıya tərəf aparır və bu yol tez-tez istifadə edildikdə beyin üçün bu prosesi daha da asanlaşdırmaq üçün hər dəfə bu yoldan istifadə edir və bu yolu gücləndirir. Eyni ilə əgər siz dəyişiklik etmək istəyirsinizsə və hər zaman digər yolu, yəni digər prosesi aparan yolu seçirsinizsə, bu yol güclənir və ağrıya aparan yol artıq yavaş-yavaş zəifləməyə başlayır. Yaxşılığa doğru aparan yollar tez-tez istifadə edək ki, istədiyimiz nəticəni də əldə edək.